Salam dəyərli izləyicilərim. Bugün mən sizə Zabratın mərkəzində 307 nömrəli məktəbin yanında, yaxınlığında daha doğrusu, belə bir gözəl ev təqdim etməyə gəldim. Evimiz 2 mərtəbədir, paket kupçadır, ipotekaya yararlıdır. 2 sotun içindədir. Qoşa daşla tikilib, çox keyfiyyətlə inşa olunmuş evdir. Monolitləndir. Orada belə bir dam var, nə bilim, kladovka kimi istifadə eləməyə. Evimiz həqiqətən keyfiyyətləndir. Kim istəyirsə də, məsəl üçün, belə deyək də, gətirsin ustasını, yoxlatsın. Deməli, burada girən kimi isti poldur. İşığı yandırım. Yəni, evin keyfiyyətinə söhbət yoxdur. Evimiz çox gözəldir. Həqiqətən baxanda adamın ürəyi açılır. Super evdir. Proyekt ondan gözəl. Bax, bura zal. Yataq otağı. Mətbəxi. Evin səliqəsinə, evin keyfiyyətinə söhbət ola bilməz. Hamamı, geniş hamamı var. Çıxaq ikinci mərtəbə ilə tanış olaq. Evimiz dediyim kimi sürət qatarına, əsas yola, Zabratda əsas yola yaxındır. 3 dəqiqəlik, 5 dəqiqəlik məsafədir. Deməli, çıxan kimi pilləkənin başında elə bir dənə də yenə hamam otağı. Bir yataq otağı. İkinci yataq otağı. Burada üçüncü yataq otağı. Bura zaldır. Elə zalın üstü olduğu üçün elə zal kimi böyükdür burada. Deməli, 5 otaqdır. Buradan da balkona çıxışdır. Stol qoyulubdur deyə çıxa bilməyəcəm. Amma mətbəxdən göstərə bilərəm balkonu. Qiymət 125 min manat, 145 min manatdır. Qiymətdə yenə endirim olunacaq. Paket kupçadır, ipotekaya tam yararlıdır.